Samux rayon Qareyri qəsəbə bir sahil məktəb liseyin şagirdləri adından bütün xalqımızı ürəkdən təbrik edirik. Şanlı Zəfər Bayramımızın şərəfinə 2-ci sınıf şagirdlərinin təşkil etdiyi tədbirimizi açıq elan edirik. Od ürəkli, od nəfəsli diyarımsa, uşağına canım qurban Azərbaycan, əzilsən də əyilməyən vüqarımsa, torpağına canım qurban Azərbaycan. Vətən bağı al əlvandır, yox içində xarı bülbül, nədən hər yerin əlvandır, köksün altı sarı bülbül. Vəfalı xarı bülbülümüzün sorağı gələn Şuşamıza, cənnət Qarabağımıza qovuşduğumuz gündən əziz hansı bayram ola bilər ki? Vətən yanında qurbandır oğul, oğul vətən qurbandır doğul. Bu gün bayrağımızın zəfər gülləri ilə bəzədilmiş şanlı zəfər bayramımızdır. Ürəyim sən, döyünürsən sinəmdə, odlar yurdum, nəfəsimsən sən mənim. Qürurumsan, damarımda qanımsan, Azərbaycan mənim, ana vətənim. Ürəyimdə tükənməz məhəbbətin, dünyaya səs salıb sənin qüdrətin. Əzəlimsən, bugünümsən, sonumsən, Azərbaycan mənim, ana vətənim. İgidlərin sayı gəlib, sayılmaz, tarixinə ad salıblar, silinməz. Oğlun, qızın kimsələrə əyilməz, Azərbaycan mənim, ana vətənim. Üç rəngli bayrağın kölgəsində mən, qaraca torpağı vətən görmüşəm. Zəfər güllərinin dövrü qədimdən, bayraq işığında bitən görmüşəm. Mən bir millətə tarix yazam, şanlı qələbəm çıxmaz yadda. Əsgər, idari! Vətəninizə şadlıq, sevinc yaraşır. Arzu edirəm ki, Ulu Tanrı xalqımıza bir daha müharibə qorxusu, igidlərimizin, balalarımızın ikisindən yaranan ağır acını analarımızın gözlərini kədər bəxş etməsin. Vətənimizin azad simalarında bəyaz göyərçinlər pərvaz etsin.
başım üstə məğrur-məğrur dalğalanan bayrağına canım qurban, Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan torpağına canım qurban, Azərbaycan. Torpağına canım qurban, Azərbaycan. Başım üstə